Kardeşim, əgər sən qul haqqına çox girmisənsə, yəni sənin üzərində insanların haqları varsa, çoxdursa, onda sən nə edirsən? Məlum məsələdir ki, tövbə edirsən, aydındır. Tövbə ilə yanaşı, sən salih əməlləri, həsənətləri, savabları çox etməlisən, çoxaltmalısan. Niyə? Qiyamət günü sənin savablarından götürülüb o insana veriləndə ki, haqq öz yerini tapsın, sənin özüvə cənnətə girmək üçün heç olmasa nəsə qalsın. Bu məsələ çox mühümdür. Şeyxülislam İbn Teymiyyə Rahiməhullah bunu